Almaniyanın Handelsblatt qəzetində Azərbaycan qərb siyasətçilərini necə korlayır başlıqlı məqalə dərc olunub. Yazıda ölkəmizlə bağlı böhtan xarakterli, həqiqəti əks etdirməyən fikirlər yer alıb. Almaniyanın eks-xarici işlər naziri Joşka Fischer və parlamentin keçmiş deputatı Karin Strens Azərbaycandan rüşvət alıblar. İstintaq materiallarından da sübut olunur ki, onların neft-qaz sayəsində zənginləşən Azərbaycanla sıx əlaqələri var. Almaniyanın Welt nəşri Azərbaycan-Alman siyasətçilərini təliyə salır başlıqlı yazıda müəllif Azərbaycanda demokratiyanın olmadığını deyərək feministlərə dəstək nümayiş etdirib. Orada qadın hüquqları tapdalanır. Əslində ölkədə demokratiya adı altında qəddarlıq hökm sürür. Vice nəşri isə Azərbaycan işi, diktator, xristiyan demokrat birliyi, moderator və pul adlı məqalədə yazır. Azərbaycanda media azadlığı yoxdur. Müxalifət üzvləri ilə münasibət son sıralardadır. Bütün bunları özünü demokratiyanın beşiyi sayan, 28 ildə 1 milyon qaçqın və məcburi köçkünün hüquqlarını qorumaq üçün addım belə atmayan Almaniya deyir. 44 günlük vətən müharibəsində də, müharibədən sonra qazandığımız qələbədə də yada düşməyən Azərbaycan birdən-birə necə oldusa Almaniyanın yuxusunu qarışdırdı. İndiyə qədər ölkəmizin nə dar günündə, nə də qələbəsində böyüklük nümayiş etdirən Almaniyanın böyüklərə yaraşmayan kampaniya başlatmasının səbəbləri çox sadədir. Azərbaycanın uğurlarına, Rusiya və Türkiyə kimi böyük ölkələrlə yanaşı region dövlətlərlə əlaqələrinin yüksək olmasını Almaniya açıq-aşkar həzm edə bilmir. Sanki o, Azərbaycanın yürütdüyü müstəqil siyasəti qəbul edir. Əsas məsələ bundan ibarət ki, biz 44 günlük müharibə ərəfəsində də, eyni zamanda müharibə günləri də gördük ki, hər hansı bir rəsmi bəyanat vermədi, eyni zamanda öz medialarında gərəzli və əsasız mövzulara yer verdilər. Təsəvvür edin ki, bütün səfirlər, eyni zamanda hərbi ataşilər həmin ərazilərə, işğaldan az olunmuş ərazilərə səfərlər edirlər. Burada Azərbaycanda olan səfirliyin nümayəndələri sanki hər hansı bir tapşırıq alırlar və bu istiqamətdə hər hansı bir addım atmırlar, bu təşkil edilən səfərlərdə iştirak edirlər. Yəqin ki, bu imtina da mən qeyd etdiyim kimi xüsusi təlimatlar əsasında baş verir. Azərbaycan haqqında müəyyən fikirlər yürüdürlər. NATO ilə olan təlimləri əngəlləməyə çalışırlar ki, NATO ilə Azərbaycanın təlimləri baş tutmasın. Eyni zamanda Avropa İttifaqı ilə əlaqələrimizi pozmağa cəhd edirlər. Yəni, burada istisna deyil ki, təbii ki, Amerika Birləşmiş Ştatlarının da rolu var və bir vasitə kimi Almaniya seçilib birbaşa Amerika Birləşmiş Ştatları bizə təzyiq edə bilmir. Azərbaycanın uğurlarına qısqanclıqla yanaşan, apardığı kampaniyalarla qələbəmizə kölgə salmağa çalışan Almaniya, Azərbaycan prezidentinin 44 günlük vətən müharibəsində xarici mətbuata verdiyi müsahibələri, daha sonra yerli və xarici kütləvi informasiya vasitələri üçün keçirdiyi mətbuat konfransını. Bundan başqa, iqtidarın müxalifət partiyalarla keçirdiyi dialoqu görməzlikdən gəlirsə, bu onun ədalətsizliyidir. Demokratiya pərdəsi arxasında gizlənən Almaniyanın islamofobiya, türkfobiya məsələlərində nümayiş etdirdiyi dırnaqarası tolerantlıq heç də diqqətdən qaçmır. Bilirsiniz, ümumiyyətlə Qərbdə həm Almaniyada miqrant kütləsindən siyasi məqsədlərlə istifadə edirlər. Artıq, bilirsiniz, say artıqca, türklərin sayı artıqca, müsəlmanların sayı artıqca bunlarda bir qorxu hissləri başlayıb. Çünki bunlar başa düşürlər ki, bugünkü gənclər yetişərək sabahçı gün artıq Almaniya siyasətini tam şəkildə aid edə bilən bir şəxslərə çevrilə bilərlər, siyasətçilərə çevrilə bilərlər. Buna görə də artıq həm islamofobiya, həm türkfobiya eyni zamanda imigrantlara qarşı müvafiq addımlar atmağa çalışırlar. Azərbaycanın müstəqil siyasəti Almaniya və onun kimi eyni mövqeydə çıxış edən dövlətləri əlbəttə ki, qane edə bilməz. Çünki onlar kiməsə təzyiq etmək, müxtəlif bəhanələrlə özlərinə təzim etməyə məcburiyyət göstərmək siyasəti yürüdür. Azərbaycan isə bundan çox uzaqdır.